Oxu yaradan Rəbbinin adı ilə oxu. Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli izləyicilərimiz. Qafqaz müsəlmanları idarəsinin layihəsi olan Quran dərslərində hər birinizi xoş gördük. Biz artıq çatdıq birləşdirici həmzəyə və Quran oxuyanlar arasında vəslə işarəsi və ya hətta vəsl işarəsi adlı tanınan bir əlif. Bu əlif nə rolu oynayır? Bu əlif əvvəli sakin olan kəlmələri oxumaq qeyri-mümkün olduğu üçün həmin kəlmələrin əvvəlində qoyulur. Və yaxud da indi bir neçə qeydlər ki, görürsüz mən lövhədə də yazmışam, izah edəcəm. Həmin qeydlərdə ətraflı şəkildə izah edəcəm. Amma biz biləyik ki, bu əlifin adı birləşdirici əlifdir və bir neçə məqamda da istifadə oluna bilər. Yəni bəzən istifadə olunur, bəzən də istifadə olunmur. İndi hansı yerlərdə istifadə olunur, hansı yerlərdə istifadə olunmur, inşallah onları sizə lövhədə geniş bir şəkildə izah edəcəm. Amma belə bir e, yadımızda qalsın ki, birləşdiricə həmzənin üzərində gördüyünüz kimi bir kiçik işarə də qoyulur. O işarə sad hərfindən, yəni wasl sözündə olan sad hərfindən götürülmüş bir işarədir. Yəni sad hərfinin qısa ə, yazılışın həmin hərfin üzərində qoyulur ki, bu əlif, yəni birləşdirici əlif qat əlifindən, yəni üzərində həmzə olan əlifdən daha aydın şəkildə ə, tanına bilsin. İndi keçirik daha ətraflı izaha. Əziz izləyicilərimiz, gördüyünüz kimi burada daha ətraflı izah edəcəm sizə Vəsil həmzəsi haqqında. Gördünüz burada mən qeyd etdim, ilk öncədə kiçik sad işarəsi qoyulur. Bu əlifin üzərində gəlir və o əlif birləşdirici həmzə olaraq Vəsil əlifi olaraq tanınır. Vəsil həmzəsi qeydlərə başlayırıq. Vəsil həmzəsi cümlə ortasında gəldikdə oxunmur. Baxın والقلم والقلم خمر deyə gedirsiz wal qalamu wal qalamu burada lamın üzərində sakin olur və bir baş vaf hərfinin üzərindən keçid ediriyi lam hərfinə wal qalamu yəni ortada olan əlif oxunmadı və yaxud da vağfir və igfir oxunmur vağfir Digət et biz burada ortada olan birləşdirici həmzə oxunmayacaq. Necə yadımızda qalır? Vəsl həmzəsi cümlə ortasında oxunmayacaq. Mən burada qısa yazmışam, vəsl həmzəsi cümlə ortasında, yəni oxunmur. İkincisi, el artiklında olan birinci əlif. Bax burada gördüz el artiklı var idi və burada da misalım vurmuşam. El artiklında olan birinci əlif vəsl həmzəsi adlanır. Məsələn Elhamdullazi və həmişə əsası ilə oxunacaq. Məsələn, həmişə namazlarınızda oxuyursuz Elhamdülillah yarbül alamin. Nədən elhamd? Çünki elə eşitmisiz, elə də oxuyursuz. Və burada biz siz savadlı olaraq ə, biləcəksiniz ki, elhamduda olan birinci əlif, yəni el əl birləşməsidir. Əlif və ləm. Diqqət edirsiniz, birinci əlif birləştirici həmzədir və həmişə də Bunlar əsəsi ilə oxunur. Nə zaman el artikl ilə bir yerdə olduqda, D diqqət edirsiniz, el artiklı buna deyirlər. Birləşdirici həmzə və sakin halında olan ləm. Buna deyilir el artiklı. Həmişə də əsəsi ilə oxunacaq. Vəsl həmzəsi uzadıcı əlif, vav və y-dən sonra oxunmur. Baxırsınız هذا البيت نورمالدا يني ayrı ayrılıqda belədir. Amma və yaxud da fi al bilad. Amma biz keçid edən zaman hazal hə, bayt. Baxın, hazal hə, bayt. Uzadıcı z-dən sonra bir baş keçid etdik ləmin üzərinə. Və yaxud da fil biladi, fil biladi, zul aidi. Çox misallar vurmaq olar. Yəni uzadıcı əlif, uzadıcı vav, uzadıcı y-dən ki biz burada 2 dənə misal vermişik, uzadıcı əlifə və uzadıcı y-yə. Həzəl bəyt. Yenə birləşdirici həmzə oxunmadı. Fil bələdi yenə birləşdirici həmzə burada oxunmadı. Amma keçid edirik əsas məsələ 3-cü və ya 4-cü vəsl həmzəsi. Vəsl həmzəsi ilə başlayan sözlər 2 qismə bölünürlər. Birincisi İsimlər, yəni kəlmələr isimdir və yaxud da kəlmələr feildən ibarətdir. İsimdə olan kəlmələr bir neçə ədətdir. Onlar məsələn ibndi, isimdi, ibnətidir. Bu ə, kəlmələrdə həmişə i səsi ilə bunlar oxunurlar. Diqqət edirsiniz? Amma bu i səsi bunların altında yazılmır. Və bunu da qeyd edirəm sizə. Bunlar sadəcə biz bilgilərimizlə biləcəyik və bunların üzərində birləşdirici Həmzə qoyurlar bu qaydada. İni gördüz, mən sonradan qoydum. Amma keçəd edirik feillərə. Feillərdə isə, əziz izləyicilərimiz, nə zaman <coughs> i, nə zaman u səsi ilə oxunur? Çaşmayın. İsimlərdə də i səsinə, i səsi ilədir. Feillərdə i və u səsi ilədir. Əl səsi hardadır? Əl səsi el artiklındadır. Yəni birləşdirici həmzə el artiklında əl səsi ilə və Feillərdə isə i və u səsi ilə oxunacaq isimlər də istisna olaraq həmişə i səsi ilə oxunur. <coughs> Baxın, feillərdə idrib kəlməsində bir qayda var. Ümumiyyətə feillərdə əgər kəlmənin 3-cü hərfi əvvəldən ə, əlif 1, dad 2, 3-cü hərfi i-dirsə i ilə açılacaq, idrib olacaq. Kəlmənin ortası üzr istəyirəm ə i səs e, hərəkəsi ilə olarsa, diqqət edirsiniz idrib kəlməsində i ilədir. Bu i səsi ilə olacaq açılış. Diqqət edirsiniz, əgər kəlmənin orta hərfi ə səsi ilə olarsa, o zaman bu yenə i səsi ilə açılacaq. Amma nə zaman u səsi ilə açılır? Kəlmənin üçüncü hərfi, baxın əlif 1, xə hərfi 2, ru üçüncü hərftir və damma ilədir. O zaman Burda ukhrucu kəlməsi olacaq. Əziz izləyicilərimiz, bu da dərsimizin sonu. Gələn dərslərdə və demək olar ki, əlqırat bölümündə sonuncu dərslərimizdir. Gələn dərsimizdə görüşmək ümidi ilə vəsallamun aleykum və rahmatullah və bərəkətu.